Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yaşılcamın usta adlarından Yılmaz Atadeniz vəfat edib. Biqaz Axşam Az İstinadən xəbər verir ki, rejissor 91 yaşında dünyasını dəyişib. Atadeniz bir həftə əvvəl xəstəxanaya yerləşdirilib və həkimlər ona koronavirus diagnozu qoyub. O, ağciyərində infeksiya yarandığı üçün reanimasiyaya köçürülmüşdü. Qeyd edək ki, Atadeniz ölmək var, dönmək yox, kobra, cəhənnəmə dolmuş var, babamı arıyorum, gülüm, açılar, yalvarış filmlerinin senaristi olub. Akşam Güneşi, Aşk ve Barış, Dəli Balta, Polis, Solan Gül kimi ekran işlerinin ise rejissor kürsüsündə əyləşib.